Gəlin birgə öyrənək. Məktəbə qədər təhsil. Təlimin planlaşdırılması və təşkili metodikası. Məktəbə qədər təhsil müəssisəsində təlimin səmərəli təşkili üçün düzgün planlaşdırılmasından başlayır. Düzgün planlaşdırılma üçün yerinə yetiriləcək təlim işlərinin əvvəlcədən layihələndirilməsi xüsusi didaktik əhəmiyyət kəsb edir. Məktəbə qədər təhsil müəssisəsində planlaşdırmanın əsasən aşağıdakı iki növündən istifadə edilməsi zəruri hesab edilir. İllik perspektiv planlaşdırma, həftəlik cari planlaşdırma. İllik planlaşdırma standartların reallaşması məqsədi ilə inkişaf sahələrinə əsasən hər yaş qrupu üçün işin planlaşdırılması üzrə aparılır. Məktəbə qədər təhsil proqramının kurikulumun əsas istiqamətlərinə müvafiq olaraq müəyyənləşdirilmiş həmin sahələrin planlaşdırılmasında inteqrativlik prinsipi ciddi şəkildə gözlənilir. Həftəlik planlaşdırma alt standartların həyata keçirilməsi məqsədi ilə ayrı-ayrı məşğələlər və məşğələdən kənar fəaliyyət sahələri, oyun, gəzinti, əyləncə, sağlamlaşdırıcı tədbirlər və s. üzrə aparılır. Uğurlu və nəticə yönümlü təlim prosesinin təşkili əvvəlcədən mükəmməl hazırlanmış planlaşdırmadan asılıdır. Bu növ planlaşdırma özündə tərbiyəçi müəllimin hər hansı inkişaf sahəsi üzrə nəzərdə tutulmuş yaş qrupu üzrə illik fəaliyyətini əhatə edir. Orada konkret yaş qrupu üzrə məzmun standartları, məşğələ, mövzular, inteqrasiya, resurs və tarix kimi məsələlər əhatə olunur. Perspektiv planlaşdırma həm müvafiq yaş qrupunun, həm də ayrı-ayrı uşaqların inkişaf səviyyəsini nəzərə alaraq müəyyən zamanda təlim və tərbiyənin vəzifələrini konkretləşdirməlidir. Məşğələlərdə mövzuların ardıcıllığı planlaşdırılarkən aşağıdakılar nəzərə alınmalıdır. İnkişaf sahəsi daxilində inteqrasiya, inkişaf sahələri arası inteqrasiya, ardıcıllığın qurulması, məntiqi ardıcıllıq, psixoloji ardıcıllıq, yəni sadədən mürəkkəbə doğru, yaxından uzağa doğru prinsipi. Xronoloji ardıcıllıq. Perspektiv illik planlaşdırma bu nümunə üzrə aparılır. Standartlar, məşğələ, mövzular, inteqrasiya, resurslar, tarix. Cari planlaşdırma aparılarkən məşğələnin mərhələlərinə diqqət yetirilməlidir. Məşğələ aşağıda göstərilən istiqamət üzrə planlaşdırılmalıdır. Standart, mövzu, məqsəd, inteqrasiya, iş forması, iş üsulu, resurslar. Məşğələnin mərhələləri. Məktəbə qədər təhsil müəssisəsində fəal təlim metodları ilə aparılan məşğələlərin əsasən 3 mərhələli strukturla həyata keçirilməsi
məqsədə uyğun hesab edilir. Aktuallaşdırma və ya motivasiya. Mövcud biliklərin səsləndirilməsi və ya marağın yaradılması. Dərk etmə. Yeni bilik və bacarıqların tədqiq edilərək fəal şəkildə öyrənilməsi. Tətbiq etmə. Qazanılmış bilik və bacarıqların tətbiq edilməsi. Aktuallaşdırma və ya motivasiya. Məşğələ aktuallaşdırılma, yəni mövcud biliklərin aşkara çıxarılıb səsləndirilməsi ilə başlayır. Əgər motivasiya yaratmaq çətin və ya mümkün deyilsə, o zaman aktuallaşdırma ən yaxşı çıxış yoludur. Əlbəttə, motivasiya ilə başlanan məşğələ daha cəlb edici olur. Lakin, hər mövzu üçün maraqlı və cəlb edici motivasiya qurmaq mümkün olmayanda aktuallaşdırmadan istifadə edilir. Motivasiyanı necə qurmaq lazımdır? 1. Diqqəti cəlb etmək və uşağı maraqlandırmaq. 2. Müxtəlif fərziyyələrə səbəb olan vəziyyət yaratmaq. 3. Müstəqil tədqiqata həvəsləndirmək. 4. Məktəbə qədər yaşlı uşağın imkanlarına müvafiqliyi nəzərə almaq. 5. Uşağı öz bacarığını həyata keçirməyə sövq etmək. Dərk etmə. Yeni bilik və bacarıqların tədqiq edilərək fəal şəkildə öyrənilməsi, tapşırıqları həll etmə prosesində məlumatların, faktların axtarılması və toplanmasıdır. Dərk etmə, bilik və bacarıqların vəhdətdə formalaşması prosesidir. Verilmiş işi yerinə yetirmək üçün uşaqlar iş formasından asılı olaraq fikir mübadiləsi əsasında tədqiqat aparır, ümumi nəticəyə gəlirlər. Tətbiq etmə. Qazanılmış bilik və bacarıqların tətbiq edilməsidir. Uşaqlar əldə etdikləri bilik və bacarıqları möhkəmləndirir və bunların praktik əhəmiyyəti artır. Tətbiq etmək məqsədi ilə uşaqlara praktik tapşırıq verilir. Məktəbə qədər yaş dövründə əsas fəaliyyət növü oyun olduğu üçün tətbiq etmə zamanı mövzuya uyğun oyundan istifadə edilməsi məqsədə müvafiqdir.